Bu gün dünya baxışda. Misirdə aksiyalar davam edir. Senat sendika sürgəsindən zərər çəkənlərə yardım paketi təsdiq edildi. Suriyaya humanitar yardım çarxları. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi, Vaşinqton. Misir ordusunun komandanı ölkədə davam edən siyasi böhranın dövlətin sıqutuna gətirib çıxara biləcəyi barədə xəbərdarlıq edib. Hərbi komandan eləcə də Müdafiə Naziri vəzifəsini icra edən Əbdül Fəttah El-Sisi bunu bu gün Hərbi Akademiyada kursantlar qarşısında çıxır zamanı deyib. Əbdülfəttah Əl-Sisi bu çıxışın ölkədə fövqəladə vəziyyət elan edilməsinə baxmayaraq yüzlərlə insanın Misr şəhərində hökumətə qarşı etirazını bildirmək üçün küçələrə çıxdığı gecənin səhəridir. Misr prezidenti Məhəmməd Mursinin bazar günü ölkədə fövqəladə vəziyyət elan etməsindən sonra bazar ertəsi misirlilər Port Səid, İsmailiyə və Süveyş şəhərində etiraz axarlarına çıxıb Suriya'da 2 ilə yaxındır davam edən müharibə nəticəsində həyat əhəmiyyətli xidmətlərə ehtiyacı olanlar üçün BMT-nin humanitar yardım üzrə rəsmiləri və Suriya müxalifət liderləri ayrı-ayrılıqda beynəlxalq yardım üçün müraciət etdi. BMT Humanitar Yardım Agentliyinin əməliyyatlar direktoru John Ging New Yorkda jurnalistləri açıqlamasında bildirib ki, 4 milyondan çox insanın xüsusilə tibbi və ərzaq yardımına ehtiyacı var. Onun sözlərinə görə BMT ehtiyac olan yerlərə yardım çatdırmağa çalışacaq. Keçən həftə BMT-nin Suriya və Libana səfər edən nümayəndə heyətinə rəhbərlik edən Ging Suriyada insanların yaşayış şəraitinin dəhşətli olduğunu bildirdi. O ölkədə infrastruktur dağıntısının səviyyəsindən şoka düşüb. Abş kongresi Nyu York və Nyu Cersinin sahil ərazilərini viran qoyan sendiqası sərğasından zərər çəkənlərə 50.5 milyard dollar dəyərində fövqəladə yardım paketi hazırlayıb. Abş sənatında qanunvericilər dünən 62 lehinə, 36 əleyhinə səs çoxluğu ilə qanunu təsdiqləyib. Nümayəndələr Palatası qanunu bu ayın əvvəli təsdiqləyib. Prezident Barack Obama sənədlər ona çatdırılan kimi qanuna dərhal imza atacağına söz verib. Yardım paketi yanvar ayının əvvəlindən bəri təsdiqlənmək üçün palatada təqdim edilmişdi. Lakin palata üzvlərinin xərclərə dair mübahisələrinə görə qanunun səsə qoyulması yubadılıb. Sendiqat sığasına dair yardım paketi Konqresin yeni üzvlərinin and içmə mərasimindən sonra yenidən müzakirəyə çıxarılmalı idi. Press bu qarşıların üstünlük təşkil etdiyi Nümayəndələr Palatasında Längimə Nyu York qubernatoru demokrat Andrew Cuomo və New Jersey-dən respublikaçı qubernator Chris Christie-nin tənqidi ilə qarşılaşıb. Guatemala məhkəməsinin hakimi 1980-ci ildə 2000 nəfər yerli mayalılara qarşı qətliam törətməkdə günahlandırılan sabiq diktator Jose Efraín Ríos Monta qarşı məhkəmə işə çıxıb. 86 yaşlı sabiq diktator 1982-83-cü illərdə Guatemala hərbi qüvvələrinin mayallara məxsus kəndlərdə qadınlar, uşaqlar və silahsız kişiləri qətli yetirdiyi yanmış torpaq planını tətbiq etməkdə günahlandırılır. Hadisə qurbanlarının əksəriyyəti zorlama və işkəncələrə məruz qalmışdı. Rios Mont və digər yüksək rütbəli Guatemala rəsmiləri mayalların sağçı hökumətin devrilməsində solçu partizanlara yardım etdiklərinə inanırdı. Səbiq prezident ötən İl Kvatamala konqresində seçkilərdə məğlub olduqdan sonra evdustağa edilib. Bu ilk dəfədir ki, Latın Amerikasında səbiq prezident məhkəmə tərəfindən kütləvi qətliam və bəşəriyətə qarşı cinayətdə ittiham edilir. BMT-nin bildirdiyinə görə, Kvatamalada 36 il davam edən və 1996-cı ildə sona çatan vətəndaş müharibəsində 200 minlərdən çox insan həlak olub. Günün mühüm xəbərləri və reportajlarının habelə bloqlarımızı Amerikanın Səsinin veb səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikaninsesi.org-dur. Vaşinqtondan Amerikanın Səsinin televizya studiyasından mən Bəxtiyar Zamanovsunda xudafəsləşirəm. Salamat qalın.